Rusiya Rus vətəndaşlarının və şirkətlərinin pullarının üzərinə həbs qoyulmasına simmetrik cavab verəcək. Oxu24.com xəbər verir ki, bu sözləri Rusiya Təhlükəsizlik Şurası sədrinin müavini Dmitri Medvedev deyib. Rusiya vətəndaşlarının və şirkətlərinin xaricdəki pullarına həbs qoymaqla hədələyirlər. Hər kəsə ayrıca sanksiya olmadan. Qəzəbdə, buna simmetrik cavab vermək lazımdır. Əcnəbilər və xarici şirkətlərin Rusiyadakı aktivlərinə analoji davranılacaq. Yaxud onların əmlakı milliləşdiriləcək Medvedev qeyd edib. O bildirib ki, ABŞ Avropa Birliyi və Anglosaks dünyasına məxsus bir çox ölkə bunu iştirakı qəbul edib. Yaxşı ki, bizim zəngin təcrübəmiz və bu mövzuda sərt qanunlarımız var. Beləliklə, əyləncə yeni başlayıb. Dmitri Medvedev əməliyyatın Putinin dediyi bütün nəticələrin əldə olunana qədər davam edəcəyini də bildirib.